Salam kanalımın əziz izləyiciləri. Gününüz xoş, əhvalınız hər zaman pozitiv olsun. Hər açılan sabaha ən yüksək enerji ilə başlamaq diləyi ilə inşallah. Dəyərli vaxtınızdan ayırıb kanalımıza abunə olub bildiriş zəngini açsanız şad olarıq. Qaşınma harada olmasından asılı olmayaraq insanın rahatlığını pozur. Vaginal qaşıntı bütün qadınların qarşılaşdığı ortaq problemdir. Qaşıntı qadının yaşından asılı olmayaraq hər dövrdə ola bilər. Vaginal qaşıntının əsas səbəbləri göbələk infeksiyasıdır. Uşaqlıq yolunda olan faydalı bakteriyalar adətən göbələyin qarşısını alır. Ancaq antibiotik qəbulu həmin faydalı bakteriyaların məhv olmasına səbəb olur ki, nəticədə də göbələk əmələ gəlir. Uşaqlıq yolunda qaşınma göbələyin ilkin əlamətidir. Əgər bu əlamətlər hamiləlik dövründə baş veribsə, onda dərhal həkimə gedin. Ginekoloqlar bu kimi problemlərlə qarşılaşdığınız zaman müxtəlif kremlər tövsiyə edir. Ancaq unutmayın, göbələk şəkərdən qidalandığı üçün müalicə müddətində şəkərli qidalar yeməməyi təklif edirik. Uşaqlıq yolunun maya göbələkləri ilə yoluxması zamanı qaşınma ilə yanaşı ağ və kəsməyə bənzər gəlinti də qeyd olunur. Göbələyin artması, antibiotik istifadəsi, kontraseptiv həblərin qəbulu, hamiləlik, aybaşı, qoruyucu vasitələrin istifadəsi, cinsi əlaqə, diabet, immun sistemin zəifləməsi kimi hallarla bağlı ola bilər. Eksema kimi dəri problemləri də uşaqlıq yolunda qaşıntıya səbəb ola bilər. Bu zaman mütləq həkimə müraciət edin. Dermatologlar bu məsələdə sizə ən doğru yolu göstərəcəklər. Estrogen hormonunun azalması ilə əlaqədar uşaqlıq yolu divarlarında nazikləşmə və quruma baş verir. Bu da həssaslığı artıraraq qaşıntıya səbəb ola bilər. Kimyəvi maddələr, kremlər, vaginal duşlar, yuyucu vasitələr, sabunlar, tualet kağızları, yumşaldıcılar da qaşıntıya səbəb ola bilər. Vaginal qaşıntının digər səbəbləri sidik dəymiş alt paltarının nəmli qaldığı üçün qaşınma verməsidir. Kiçik yaşlı qızlarda gigiyenik təmizliyə əməl olunmaması da infeksiya və qaşıntının səbəbidir. Digər vaginal infeksiyalar, bakterial vaginoz, genital herpes, trixomoniazis kimi faktorlar da uşaqlıq yolunda qaşınma törədə bilər. Bundan əlavə stres uşaqlıq yolunda qaşınmanı artıra bilər. Bu səbəbdən qaşınma uşaqlıq yolunun ikincili infeksiyalaşmasına şərait yaradır. Eyni zamanda menopauza, qanda estrogenin düşməsi uşaqlıq yolunun daxili örtüyünün nazilməsinə və infeksiyalaşmaya həssas olmasına səbəb olur. Bəzən isə iltihab problemləri də buna təkan verir. Buna vaginit, uşaqlıq yolunun iltihabını misal çəkmək olar. Vaginit zamanı qoxunun olması qeyd edilir. Vaginit yetkinlik yaşına çatmayan qızlarda daha tez yaranır. Vaginitin yaranmasında adətən fərqli infeksiyaların rolu vardır. Əgər vaginal qaşınma kəskindirsə, narahatçılıqlar varsa və 3 gündən çox davam edirsə, mütləq həkimə müraciət edin. Həkiminiz qaşınmanın əsl səbəbini üzə çıxarmaq üçün müəyyən müayinələr həyata keçirəcək. Yalnız bundan sonra sizə müalicə təyin edəcək. Bəzən təkrarlanan və uzun müddətli müalicə lazım gəlir. Qaşıntını aradan qaldırmaq üçün antifungal dərmanlar işlədilir. İnfeksiya varsa ona uyğun antibiotik, müəyyən dəri xəstəlikləri üçün steroid tərkibli kremlər, klimaksla bağlı qaşıntı üçün isə estrogen tərkibli kremlər istifadə edilir. Bəzən isə qaşınma öz-özünə və ya müəyyən tədbirlər nəticəsində itir. Vaginal qaşınmadan qaçmaq üçün gəlin bəzi tövsiyələrə nəzər yetirək. 100% pambıq alt paltarı geyinin. Alt paltarınızı hər gün dəyişin. Dar və sintetik paltarlar geyinməyin. Yaş çimərlik geyimi ilə oturmayın. Uşaqlıq yolunu hər gün yuyun. Uşaqlıq yolunu yuyarkən ehtiyatlı davranın, kisə və sabun vurmayın. Sabun, dezodorant və ya ətir istifadə etməyin. Gündəlik bezi 3-4 saatdan çox istifadə etməyin. Cinsi əlaqə ilə keçən xəstəliklərdən qorunmaq üçün kondom istifadə edin. Vaginal bölgəni ülgüclə təraş etməyin. Ev şəraitində ilıq vanna qəbul edin. Vanna suyuna duz, şalfey və ya çoban yastığı əlavə edilə bilər. Bəzən belə adi vanna ilə qaşınma aradan qalxır və həkimə müraciət etməyə ehtiyac qalmır. Əgər cinsi əlaqə zamanı qoruyucu vasitələrdən istifadə edilirsə, onun dəyişilməsi qaşınmanı aradan qaldıra bilər. Qoruyucu vasitə üzərində olan toz və ya məlhəm uşaqlıq yolunda allergik reaksiya törədə bilir. Qaşınan nahiyəni cırmaqlamaqdan çəkinin.
Dırnaqlarınızla uşaqlıq yolu ətrafı dərini zədələməməyə çalışın. Şirin qidaları azaldın. Şəkər bəzi göbələklərin inkişafına təkan verir. Bəzən vazelindən vaginal bölgə üçün istifadə edilir. Lakin vazelin problemin əsas səbəbi ola bilər. Qeyd etmək gərəkirsə, vazelinin tez-tez istifadə edilməsi infeksiya riskinizi artıracaqdır. Bu səbəbdən ondan vaginal bölgə üçün istifadə etmək tövsiyə edilmir. Dəyərli izləyicilər, videonu dostlarınız və yaxınlarınızla paylaşın, bəyənin və kanala abunə olun ki, həmişə ən faydalı məlumatlardan xəbərdar olasınız. Yeni videolarda yeni görüşlərə qədər. Allah amanında inşallah.